Bu ülkede de qara göbələk aşkarlandı. Ətraflı videoda. Herkesten xahişimiz budur. Xəbərimizi bəyənib abunə olasınız ki, kanalımız aktivləşsin. Önceden teşekkürler. Argentinanın Formosa eyaletinde COVID-19'a yoluxmuş bir xəstəyə sonradan qara göbələk adı verilən mukarmikoz diagnozu qoyulub. Mert TV xəbər verir ki, bu haqda Argentina Milli Səhiyyə Nazirliyi məlumat yayıb. Nazirliyin açıqlamasında 47 yaşlı qadının COVID-19 müalicəsindən sonra evə buraxıldığı, daha sonra isə xəstədə qara göbələk əlamətlərinin başladığı bildirilir. Mert TV olaraq mövzunu diqqətlə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyərsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.